Bismillahirrahmanirrahim. Allah'ın salamı, rahmeti ve bereketi üzerinize olsun. Artık videonun adından görürsünüz ki bu bilərziydi. Güc balansı bilərziyi. Paket pis görünmür. Vəziyyəti normaldır. Görə indi içərisində vəziyyət necədir. Bu onların haqqındakı məlumatları bir də xahiş edirlər ki, onlara 5 ulduz müsbət qiymət verək. Görək, onlar 5 ulduza layiqdirlər, yoxsa yox. Gözəl qabı vardı. Bu həm də dizaynına görə fərqlənir. İnternetdə axtarsanız, çoxlu sayda power balance braslet yazsanız çoxlu sayda bilərziklər gələcək, amma bunun yaxşı xüsusiyyəti odur ki, gözəl dizayna malikdir. Polietilen selofanla bükülüb, əsas maqnetdir, nə materialıdır bilmirəm, bu yumru qara dairələrdən ibarətdir və bunun xüsusiyyəti dediyim kimi gözəl dizayna malik olmasıdır. Axtarsanız çoxlu sayda güc balansı bilərziklərə rast gələcək, amma yenə deyirəm, onlar rezindən ibarət olur və maqnet hissəsi yenə olur. Sadə şəkildə və qiyməti ucuz. Bu isə bir qədər bahalıdır. Həm də bunu vuran adam artıq qolunda buna görə utanmayacaqdır. Hətta kənardan baxanlar da bunun nə olduğunu, güc balansı bilərziyi olduğunu da bilməyəcəklər. Bunun bağını açmaq istəmirəm, çünki bunu xahiş eləyiblər məndən. Hər halda vəziyyətə artıq görünür. Yaxından göstərim. Nəysə, yaxşı vəziyyətdə gəlib çıxıb və doğrudan da onlar 5 ulduz müsbət qiymətləndirməyə layiqdirlər. Əgər siz də beləsini gətirdirmək istəyirsinizsə, bu malın linkini videonun aşağısında ətraflı bölmədə yazmışam və çətinliyiniz olsa, sizə bu belə və digər malların gətirilməsində yardımcı ola bilərik. Videomuzu bəyəndinizsə, bəyəndim işarəsini vura bilərsiniz. Bəyənmədinizsə, bəyənmədim işarəsini vura bilərsiniz. Öz seçiminizdir. Hər halda bunun hər ikisinin bizim videonun reytinginə müsbət təsiri var. Nəysə, sağ olun, Allah amanında. Növbəti videolarımızı qaçırmayın.